Rus qalasının 4-cü məktəbəsi. Nəvələrimlə gəlmişəm gəzməyə. Bu 4-cü mərtəbədir. Bura bax, mənzərə. Keçmişdən İçəri şəhəri, müzeylərə baxdı, Qız qalasına çıxdı, çox qəşəng. Miniatür kitab müzeyini də gəzdik. Gülün, gülün gözəlliyinə baxın. Görürsən, burada bu tuşarcı var. Gülsar buradadır mı? Gəl. Nədir? Amadın. Wow.
Сейчас я возьму свои фотографии. Durursan yanında.